Yuxuda tumanınıza işədiyinizi görmək rahatlığa, rifaha, bəlalardan, borçlardan və xəstəliklərdən qurtulmağa, uğur qazanmağa, yüksəlməyə və irəliləməyə işarə edir. Xəyal sahibinin öz peşəsində daha bir pilləkən qalxacaq, qazancını iki qat artıracaq. Yuxuda qan idrar etdiyinizi görmək, xəyalpərəst üçün ömürlük problem olacaq bir hadisə yaşayacağınıza işarədir. Yuxuda tualetə sidiyə getdiyini və sidiyini o tərəfə bu yana sıçratdığını görən adamın yuxusu o adamın varlanacağına işarədir. Maddi problemlərin və yaşayış problemlərinin həll olunacağına, xəyalpərəstin çox daha asan bir həyata başlayacağına işarə edir. Yuxunuzda uzun müddət işəmək bir müddət çəkdiyiniz sıxıntıların geridə qalacağına və uzun müddət çox yaxşı şeylər yaşayacağınıza işarədir. Üzərinizə yük olan bəzi məsuliyyətlərinizdən yaxa qurtarmaq şansınız ola bilər. Yaxud kiməsə verdiyin sözü yerinə yetirməklə bu yükdən qurtula bilərsən. Sizi narahat edən və bir müddətdir həll etmək istədiyiniz problemləri həll etmək fürsətiniz olacaq.